Əziz məsləhətçilərimiz, hörmətli dinləyicilərimiz, indi sizə Mega Aksiyanın kuponlarını necə aktivləşdirmək lazımdır, onu göstərmək istəyirəm. Mega Aksiyamızın hamısı uduşdudur. Əsas böyük hədiyə isə 2 ədəd Fransa Betana səyahəti və 15 ədəd smartfon Galaxy Note 10 telefonlarıdır. Qalan hədiyələri də sizə göstərmişdim. Bunun üçün siz kartlarınızı, kuponlarınızı aktivləşdirmək üçün Chrome browserinə və ya Yandex-ə daxil olursunuz. Yandex-lə mən işləyirəm. Və şəxsi kodunu, paronunuzu yazırsınız. Fabrik.com saytında girişə. Və sağ tərəfdə belə adam işarəsi görürsünüz. Onun üstünə belə basırsınız. Belə açdıqda yazılır kupon və kartlar. Kupon və kartların üzərinə basıb görürsünüz ki, burada kuponlar və kartlar var. Məndə göstərir ki, bu mənim şəxsi kabinetim deyil, mənim liderimin şəxsi kabinetidir. Amma mən buradan aktivləşdirəcəm. Çünki görürsünüz, endirim kuponları məndə 0 göstərir burada. 31 ədəd isə Mega Aksiyanın bahar yenilənməsi kuponudur. Bu 31 ədəd olan, yəni pulu ödənilən kuponlardır. Pulunu ödəməmişsinizsə əgər, sizdə kuponlar görsənmir. Çünki onları aktivləşdirmək mümkün deyil. Ancaq və ancaq onları siz ödəsəz, ondan sonra siz kuponlarınızı, kartlarınızı aktivləşdirə bilərsiniz. Görürüz ki, 31 ədəddir. Mən belə yuxarı qaldırdım, yazılır, təbrik edirik. Siz 4 nömrəli 2020-ci ilin kataloqundan istənilən üzlərisinə qulluq üçün vasitəni 40% indirimlə qazandınız. 4 ədəd. Bunu aktivləşdirmək üçün 5 ədəd. 5 ədəddir. Burada görsünüz, kartın işarəsinin şəkli var qırmızı xananın içində. Ona belə basırıq və belə yazılır. Siz bir kartı dəfələrlə çap edə və paylaşa bilərsiniz. Amma onu cəmi bir dəfə aktivləşdirmək olar. Yəni, burada aktivləşdir düyməsini basıb belə aktivləşdirə bilərsiniz. Və həmin kartı istəsəniz, kimə istəsəniz göndərə bilərsiniz. Yəni, hədiyə olaraq onu göndərə bilərsiniz, kimə də istəyirsiniz. İndi onu yenə göstərəcəm, yenidən daxil olun bura mən. Aha. Görsün, mən 5 dənənin mümkündür. 4 aktivləşdirilib 0. 35. Bir dəqiqə. Aha. Aktivləşən kartlar burada görsənmir. Təbrik edirik. Siz 4 nömrəli kataloqdan istənilən üz dərsinə qulluq üçün vasitəni 45% indirimlə qazandınız. Görsünüz, burada dedim sizə 4 ədəd kupondur. Buradan bastıq belə. Və aktivləşdir düyməsini belə aktivləşdirilib. Belə basırıq, aktivləşir. Bütün bu kuponlar, bu kartlar hamısı lotereyada iştirak edəcək ki, bu lotereyada dediyim kimi həmin o Fransaya səyahət və 10 ədəd telefon, daha çox hədiyələr var orada, üz maskası var ki, o 5 nömrəli kataloqun yeniliyidir. Ondan sonra çox okeanın seriyasından kremlərdir. Görsünüz, yazıldı, aktivləşdirilib 4, mümkündür 4. Yəni, bunu aktivləşdirməsəz, kuponlarınızı aktivləşdirməsəz, həmin kuponlar o lotereyada iştirak eləməyəcək. Yəni, səyahət lotereyasında, telefon lotereyasında, o bir suduşların heç birində iştirak eləməyəcək. Mütləqdir ki, siz öz kuponlarınızı öz şəxsi kabinetinizdə aktivləşdirəsiniz. Deməli, görürsünüz ki, buradan 4 nömrə yeni kupondur, 4 ədəd yenə mümkündür. Yazılıb kartı indi aktivləşdir ki, əsas mükafatların uduşunda iştirak edəsən istənilən kartı, istənilən kartı ikinci addımda istifadə et ki, 24.02.2020 kataloqun məhsullarına indirim əldə edəsən. 4 ədəd yazılıb 4 nömrəli kataloqdan istənilən vanna və duş üçün vasitəni 40% indirimlə qazandınız. Onu da buradan yenə bu kart işarəsinə basırıq. Bundan bunu aktivləşdiririk. Aha. Deməli, bunu da aktivləşdirdim. 4 ədəd aktivləşdi, görürsünüz. Daha sonra yazılıb burada
Burada yazılıb ki, təbrik edirik. Siz 4 nömrəli kataloqundan istənilən ətri 50% endirimlə qazandınız. Kataloqumuzda endirimdə olmayan hansı ətir ki var? Məsələn, növbəti kataloqda və ya bu kataloqda Yudaşkin ətri 59 manat 99 qəpikdir. Amma siz onu 50% endirimlə bu kupondan istifadə edə bilərsiniz. 50% endirimlə 2 ədəd kuponunuz var. Onu buradan aktivləşdirə bilərsiniz. Aktivləşdir. Aha. Daha sonra isə siz qalan siyahıya necə baxa bilərsiniz? Aksiyanın bütün siyahısına aç sözün üstünə basırsınız. Görürsünüz? Bastıq. Aktivləşməyən bütün kuponlar buradadır. 55% endirimlə dekorativ kosmetika vasitəsini 55% endirimlə qazandınız. 2 ədəd kupon. Bunu da aktivləşdiririk. Və ya hansı kuponu istəyirsinizsə, Telegram vasitəsilə, Facebook, Adnoklassnik, VKontakte, WhatsApp və ya bir vasitəsilə kimə istəsəz göndərə bilərsiniz. Həmin adam öz şəxsi kabinetində onu kuponlar və kartlar bölümündə aktivləşdirə bilər. Onu necə göndərmək olur? Mən məsələn sizə bu kuponu, dekorativ kosmetika kuponunu, bu mənim kuponum deyil ki, mən onu kiməsə göndərə biləm. Amma həmin kuponu sizə göstərmək üçün elə bu Vəfa xanımın özünə göndərəcəm, aktivləşdirməyəcəm. Yəni ona göndərəcəm, necə göndərmək lazımdır onu sizə göstərmək üçün. Yenə də birini görsə aktivləşdirdim, biri qalıb. Kuponlar kartlar bölməsinə basdım. Məsələn, mən bunu Telegram vasitəsilə göndərdim. Aha, razı şiddət. Telegram vasitəsilə mən onu elə Vəfa xanımın özünə göndərəm. Çünki o kuponu mən heç kəsə vermək fikrim yoxdur bu. Çünki Vəfa xanımındır. Və beləcə nə göndərdim, görsünüz. Aha. Həmin kuponun kodunu və buradadır. O üstünə vurub açacaq. Kuponun kodunu özünün şəxsi kabinetində, bəyək ki, kuponlar və kartlar bölümündə və burada. Mən göstərəcəm, hara yazacaq. Həmin kodu bir də qaçılsın. Kuponlar və kartlar bölümündə çox yüklənib telefonun. Çox adam yazır, zəng eləyir. Ona görə də telefonda burada açılmadı. Kuponlar və kartlar bölümündə yer var, ora daxil olub. Siz onu, aha, və burada göstərəcəm. O Telegramda onu açacaq. Və daxil olduqdan sonra həmin adam ki, hansı ki, hədiyə alır kuponu kartı öz tanıdığından bildiyinə, burada yazacaq. Görürsünüz, ən aşağıda hədiyə alınmış milyon cibdə kartının aktivləşdirmə şifrəsini aşağıdakı formada daxil edə bilər. Bura daxil edib təsdiqləmək düyməsini basacaq və həmin o hədiyə aldığı kuponu aktivləşdirib ondan istifadə edəcək. Mən indi sizə bütün kuponları aktivləşdirmirəm. Və xanım özü aktivləşdirər. Amma bu kuponların hara düşdüyünü sizə göstərmək üçün yenə göstərəcəm ki, şəxsi kabinetə daxil olursunuz. Yenə şəxsi kabinet. O kuponlar harada görsənəcək? Və səbət işarəsinə basacaq. Aha, sürətli sifariş bir məhsula əlavə eləyək. Məsəl üçün əlavə eləyirəm. Yəni, bunu sonra siləcəm. Aha. Gördünüz, bunu belə. Yenə kupon qazanır, əgər məsələçi məhsul sifariş edirsə. Çünki hələ kupon qazanmağın vaxtına var. Davam et. Davam et düyməsini bastıqda. Və burada bizim şəxsi aksiyalarımız var. Var burada. Görürsünüz. Həmin o kuponlar, aktivləşmiş kuponlar bu sırada olacaq. Bu sırada. Və bu, burada hamısının və bu olan yerdə görürsünüz. Buralarda o həmin fabrik klub o yerinə və ya yerinə yox, ondan əlavə kuponlar və kartlar bölümü olacaq. Oradan siz öz aktivləşmiş kuponlarınızı istifadə edə biləcəksiniz və hər bir aktivləşmiş kupon, istifadə olunmuş kupon bu uduşlu əsas
hədiyyələrin uduşunda iştirak edə biləcək. Deməli, çox gözəl aksiyadır. Hamınız iştirak edin. Hamınız iştirak edin. Bu kuponlarınızda uduşlar sizin olsun. Biz bilirik ki, məsələn, keçən il əsas hədiyyələrdən biri, yəni o telefon, 15 telefondan biri Bakı, Azərbaycanın Bərdə şəhərində İbrahimov Rəcada qismət olmuşdu. Yəni bir neçə dəfə belə böyük uduşların çoxu Moskvaya səyahəti, yəni Azərbaycandan 2 nəfər qazanmışdı. Portuqaliya səyahəti rekrutinq aksiyasında Azərbaycandan 5 nəfər qazanmışdı. Yəni Azərbaycana əsas hissə hədiyyələrin çoxu gəlir. Ona görə də siz aktiv olun ki, bu hədiyyələr sizə nəsib olsun, sizə qismət olsun. Hamınıza xeyirlər, xeyirli, uğurlu alış-veriş, bol ruzu bərəkət və uğur arzu edirəm. Sağ olun, minnətdaram.